Demək, bu günlər işim olduğu üçün saat 4-dür, 5-ə işləyib durmuşam. Gedirəm yürüyüşə. Bir gözəl komment gəlib. Yazıblar ki, biraz uzundur, ikinci telefonla oxuyacağam arxasını. Yazıblar ki, Allah sizə can sağlığı versin. Baş ağrısı, boyun ağrısı 23 il zülüm çəkirdim. Masaj evdəkilərə bezmişdi. Mənim qılıncımı ovmaqdan şükür indi o turba idmanı mənim boynumdakı duzu da, baş ağrısı da götürdü. Şükür göydəki Allaha, ürəkdir bu oğlan. Çox sağ olun, minnətdaram. Allah köməyiniz olsun. Həqiqətən də bu turba idmanı möcüzəvi bir idmandır. Şəfadır insanlar üçün. Kimin belində yırtıq, kifoz, skolyoz, osteoxondroz, əllərin, ayaqların uyuşması, təzyiqi tənzimləyir, gözlərin nurunu artırır. Bax, girin səhifədə baxın, anji olunan insanların çoxusu deyir, qolumuzu qaldıra bilmirik, problem var. Hamısı düzəlib. Allahın izni ilə hamınız eləyin. Demək, ortada bəlkə ikinci videoda. Bax, bunu eləyin. YouTube'a da qoymuşam, yuxarıda görəcəksiniz.